Bu çıxışlara başlamaqdan əvvəl mən sözü kolejin direktoru Mirələm İbrahimliyə verirəm. 31 mart sayqırımı Azərbaycan tarixinin ən yerin dövrünə aiddir. Amma bizim ermənilərlə, mənfur qonşularımızla uzun əsrlər boyu davam edən düşmənçiliyinin tarixi çox qədim dövrə gedib çatır. Yəqin ki, tarix oxuyanlar bilirlər Babəkin düşməni kimdir, Qaçaq Nəvin düşməni kimdir. Yəqin ki, tarixi vərəfləyənlər bilirlər ki, ermənilər dəfələrlə dönə-dönə bizim xalqımızın ən sadiq, ən fədakar, ən üzdə olan oğullarını məhv ediblər. Bu məhvin kütləvi davamı isə məhz Rusiyanın Qafqaza ayaq qoyduğu gündən başlayır. Bizim ermənidən çox, daha çox düşmənimiz, bunu mən həmişə qeyd edirəm, bunu bizim ziyalı müəllimlərimiz də qeyd edir. Biz düşmənimizi tanımalıyıq. Bizim Rus xalqı ilə heç bir düşmənçiliyimiz yoxdur. Amma bizim tarix boyu ən böyük düşmənimiz Rusiyadır. Bütün başımıza gələn müsibətlərin, bütün bəlaların kökündə Rusiyanın şovinizm iddiaları ilə zəhərlənmiş bir xalqın iddialarıdır ki, bu gün də dünyanın başına bilirsiniz ki, bir bəladır. Bu gün Rusiya dünyanın 3-cü dünya müharibəsini aparır. Erməni, bir ovuc erməni əslində Qafqazda yaşamır. Siz Türkmənçay və Gürcüstan müqavilələrinin tarixini bilirsiniz. Piotrdan başlanan Qafqaz istilası məhz İran-Rusiya və Rusiya-Türk müharibələrindən sonra kütləvi şəkildə xristiyan havadarlığından istifadə edərək ermənilərin Qafqaza kütləvi axınından sonra başladı. Ermənilərin özlərinin yazdığı tarixdə, tarixi kitablarda təkcə 3 il ərzində, 1828-31-ci illər ərzində 200 min erməninin İrandan, indiki İran dövlətindən, o zaman İranın da əslində idarə edənlər türkləridir, Qafqaza köçürüldü, Naxçıvana, İravana və Qarabağa. Pişkiyev üçün mənfur bir qərarı vardı. Köçürülən hər bir ermənilərə təzminat verilirdi, yox, çox yüksək təzminat verilirdi. Açıq şəkildə yazılırdı. Dağdan köçürülən ermənilər dağlıq ərazidə, düzənlərdən köçürülənlər ermənilər isə Qafqazda düzən ərazisində yerləşdirilsin. Beləliklə, Rusiya bizə əbədi bir bəla gətirdi, murdar bir qonşu gətirdi. Və bu, 20-ci əsrə qədər də davam elədi. Rövşən müəllim o xronologiyanı sizə sadaladı, təkcə 20-ci əsrin xronologiyasını sadaladı. Biz düşmənimizi də tanımalıyıq, amma dostlarımızı da tanımalıyıq. Bugün bizim paytaxtımız Bakı, hər birimizin öyüş yerimiz olan Bakı, məhz danışdığımız illərdə erməni istilası altındaydı. 1918-ci ilin martında erməni daşınakları Rus bolşevikləri ilə birləşərək Azərbaycan türklərini kütləvi qətliam edirlər. Nuri Paşanın xatirələrini oxuyan hər bir adam bilir ki, Qurt qapısından, indiki Qurt qapısı deyilən ərazidən Bakıya daxil olan ilk türk ordusunun müşahidə elədiyi nələrdir? Şələrdə itlərin didib parçaladığı meyitlər, İnsanların fəryatları iyidir, şəhər başına götürmüşdür. Türk ordusu şəhərə daxil olanda, Bakıya daxil olanda deyil, insanlar ağlayırdılar. İnsanların bir hissəsi ölmüş insanların küçədən didilmiş meyitlərini dəfnə aparırdı, ağlayırdı. Bir hissəsi isə dost Türkiyənin gəlişinin sevincindən ağlayırdı. Bir yandan ehsan qazanları asılmışdı, bir yandan qurban qazanları asılmışdı. Vaxtı ilə Atatürk'ün bir məşhur ifadəsi vardı, Türk'ün Türk'dən başqa dostu yoxdur. Onda o 90-cı illərdə bizim istəqliyi təzə əldə edəndə
Çoxları bu sözə etiraz elədilər ki, ay Azərbaycanda başqa millətlər də yaşayır, birdən onun xətrinə dəyər, birdən onun qüruruna toxunar. Əslində bunun millətlərə heç bir aidiyyəti yoxdur. Məhz bu gündə 21-ci əsrin bu 15-ci 15 ili gedib, tarix nəyi sübut elədi? Sübut elədi ki, bəli, doğrudan da Türkün Türkdən başqa dostu yoxdur. Bugün qardaş Türkiyənin başına gətirilən müsibətləri siz görürsünüz. Bəli, bugün və həmin günlərdə biz bizim mənfur Rus düşmənlərimizi də gördük, erməni düşmənlərimizi də gördük və qardaşlarımızı da gördük. Əgər Ənvər paşalar, Nuri paşalar Bakıya vaxtında gəlməsə, Şamyanın, o lənətullah Şamyanın elan elədiyi kimi Bakının Azərbaycana heç bir dəxli yoxdur. Bakı Rusiyanın tərkibinə verilməli idi. Lənkəran Astara zonası İrana peşkeş verilməli idi ki, dinməsin. Zaqatala Şəki zonası Gürcüstana verilməli idi. Azərbaycanlar isə, türklər isə, Azərbaycan türkləri isə ata-baba yurtlarına göndərilməli idilər. Orta Asiya, necə ki Stalin göndərirdi. Ona görə də 31 mart qırğınları, 31 soyqırımı bizə yaddaşımızı vərəqləməyi, tarixə bir daha nəzər yetirməyi, keçmişimizi bilməyi və bundan ibrət götürməyi bizə tutur. Ağıllı müdrik insanlar deyirlər ki, tarix bir şeyi iki dəfə təkrar eləyir. Bir dəfə faciə şəklində, bir dəfə də komediya şəklində. Biz o faciələrimizdən ibrət almasaq, gülməli vəziyyətə düşəcəyik. Gülməli vəziyyətə düşəcəyik. Və biz bugün şükür etməliyik. Möhtəşəm Azərbaycan dövləti var. Qüdrətli Azərbaycan ordusu var. Əgər inanın, Azərbaycan zəif olsa, onu gedib parçalayırlar, məhv edirlər. Bugün dövlətin başında, dövlətin siyasətini çox ustalıqla, çox ağırlı şəkildə idarə edən bir dövlət başçısı var, cənab prezidentimiz var. Və onun idarəsi altında, komandanlığı altında böyük bir ordu var, böyük bir ölkə var. Mən bu, biz buna üçüncü dəfədir. Belə deyək də, biz acı günlərimizi qeyd eləməyə yığışmışıq. Yanvarda, 20 yanvar qurbanları, fevralda Xocalı, bu gündə 31 mart qırğınları. Bir millətin nə qədər faciəsi olar? Bir millətin tarixinə nə qədər müsibət yazıla bilər? Gəlin elə böyük o yaradandan, uca Allahdan arzu eləyək ki, biz Qarabağı da qələbə çanazımız günü də nə varsa qeyd eləmək bizə nəsib olsun. Bizim nəsilə qismət olmasa da, yerdə qalan bu gənclərə sizə qismət olsun. Siz Şuşanın o şəkillərini yox, fotolarını yox, dağıdılmış xarabə qalmış binalarını, Ağdamı belə deyil, həqiqi Ağdamı, həqiqi Şuşanı görmək nəsib eləsin Allah da alır bizə. Mənim ən böyük arzum budur, sağ olun, minnətdar olun. 1918-ci ilin 30 mart və 3 aprel tarixləri arasında Bakı şəhərində və Bakı quberniyasının müxtəlif bölgələrində, eləcə də Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Hacıqabul, Səlyan, Zəngəzur, Qarabağ, Naxçıvan və digər ərazilərdə Bakı Soveti və Daşnak erməni silahlı dəstələri azərbaycanlılara qarşı qırğınlar törətdilər. Rəsmi mənbələrə əsasən, soyqırımın nəticəsində 12 minə yaxın azərbaycanlı qətlə yetirilmiş, 10 minlərlə insan itkin düşmüşdür. 1919 və 1920-ci ilin mart ayının 31-i ilk dəfə Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən Ümumi Milli Matəm günü kimi qeyd edilmişdir. 1917-ci ildə Rusiyada baş vermiş Oktyabr inqilabının nəticəsində Stepan Şamiyanın başçılıq etdiyi Bolşevik Bakı Soveti Bakı quberniyasında hakimiyyəti ələ keçirdi. Etnik erməni olan və Britaniya hökumətindən milyon qızıl rubl məbləğində ilk yardım alan Stepan Şamiyan, Bakıda azərbaycanlılara qarşı bolşeviklərlə erməni milliyyətçilərinin əməkdaşlığını təmin etdi. 1917-ci il Oktyabr inqilabı və hakimiyyətə kommunistlərin gəlməsi zamanı yaranmış vəziyyətdən istifadə edən erməni millətçiləri və onların cəmləşdiyi Daşnakşutyan partiyası Bakıda və digər bölgələrdə azərbaycanlılara qarşı mitinqlər keçirməyə başladı. Bundan başqa, mart ayının əvvəllərindən başlayaraq ordudan təxris olunan, lakin silahları alınmayan ayrı-ayrı erməni dəstələri Azərbaycanın müxtəlif yerlərində talanlara başladılar. 1918-ci il 11-12 noyabr tarixli sorğu protokolunda Şamaxı pristavı Cəbrayilbəyovun qeydlərində Bakıdan Şamaxıya qayıdan erməni hərbi dəstəsi ilə bağlı deyilir.
1918-ci ilin mart ayında şəhər başçısı Teymur bəy Xudaverdiyevdən və Müsəlman Milli Komitəsindən məlumat alınmışdır ki, Bakıdan Kürdəmir istiqamətində ordudan təhvis olunmuş 400 nəfər erməni Şamaxıya gəlir. Bakı Müsəlman Milli Komitəsi xahiş edib ki, onları qara fikirlərindən çəkindirsinlər. Müsəlman Milli Komitəsi Ağs şəhərinə nümayəndələr göndərdi. Lakin səhərsi gün Şamaxıda eşidilir ki, həmin dəstə bölünüb ayrı-ayrı kəndlərə hücum ediblər. Bico və Ləngəbiz kəndlərinə hücum etmişlər. Ermənilərlə atışma Bico dağlarında başlayıb. Protokol haqqında bəhs edilən 400 nəfərlik dəstə Bico kəndində Premsak döyüşündə kənd əhalisi tərəfindən darmadağın edilmişdir. Həmin protokolda qeyd edildiyi kimi, belə gözlənilməz müqavimətdən hisslənən ermənilər bu barədə Bakı Erməni Komitəsinə məlumat çatdırmışlar. Qısa müddətdən sonra Şamaxıya 3000-ə qədər erməni gətirilmişdir. Bundan xəbər tutan yerli müsəlman icraiyyə komitəsi, Şamaxı uyezdinin rəisi Hacımalı Bəyov və uyezdin qazisi Abdülxalik Əfəndi Əfəndiyev erməni yepiskopunun yanına göndərirlər ki, silahları geri qaytarsın. Lakin erməni yepiskopunun cavabı qəti oldu. Biz gəlmişik ki, bütün müsəlmanları qılıncdan keçirək. Ermənilər Şamaxı qəzasında 2146-sı kişi, 1468-i qadın və 746-sı uşaq olmaqla, bəzi mənbələrə görə isə 1653-ü qadın, 1965-i uşaq olmaqla, ümumilikdə 463, digər mənbələrdə isə 7000-dən çox nəfəri soyqırıma məruz qoymuşlar. 1918-ci il mart ayının 30-unda Erməni kilisəsi yanında toplaşan Daşnaq dəstəsi müsəlmanlara ilk atəşi açdı. 31 mart səhər tezdən Bolşevik Daşnaq dəstələri Azərbaycanlılar yaşayan Kərpiçxana, Məmmətli və başqa məhəllələrə hücum etdilər. Həmin məhəllələri havadan təyyarələr, dənizdən isə hərbi gəmlər bombalamağa başladılar. Ermənilər rusları inandırmışlar ki, güya içəri şəhərə Azərbaycanlılar rusları qırıblar. Matroslar bunun yalan olduğunu biləndən sonra atəşi dayandırsalar da artıq gec idi. Alova bürünmüş məhəllələrdə ölənlərin sayı hesabı yox idi. Erməni millətçiləri faşistləri heç kimə rəhm etmirdilər. Qarşılarına çıxan hər kəsi türk deyə dərhal qətlə yetirirdilər. Daşnaqlar deyirdilər, biz heç bir bolşevik tanımırıq, təkcə müsəlman olmalı kifayətdir. Onlar evləri qarət edir, adamları yandırır, hamilə qadınlara avasılmaz işgəncələrlə qətlə yetirirdilər. Ermənilər Azərbaycanın məxsus məktəbləri, kitabxanaları, mədəniyyət ocaqlarının hamısını yandırırdılar. Hətta içəri şəhərə hücumu zamanı Mükəyyanın başçılığı ilə yaradılmış inqilabı müdafiə adı ilə çıxış edən bu quldur dəstələri Bakının ən gözəl memarlıq abidələrindən olan İsmailiyyəni yandırmışdır. Açıq söz, Kaspi, Bakı qəzetləri redaksiyaları dağıdılmış, Təzəpir məscidinin minarələri isə top atəşi ilə dəlik deşik edilmişdir. Beləliklə, 1918-ci il Rusiyada yaranmış vəziyyətdən istifadə edən ermənilər öz istəklərinə bolşevizm bayrağı altında nail olmağa cəhd etmişlər. Şamiyan başda olmaqla, Bakı bolşevikləri Bakı Sovetinin Zaqafqaziyada vətəndaş müharibəsinin başlıca mərkəzinə və istehkamına çevirmək yolunu seçdilər. Onlar daşnaqlarla birlikdə antisovet qiyamını, yəni əksi inqilaba qarşı mübarizə adı altında 1918-ci il mart ayının axırlarında milli qırğın təşkil etdilər. Bu, müsəlmanlara qarşı, xüsusilə Azərbaycanlara qarşı milli soyqırımı, Azərbaycanın milli istiqlalına xəyanətkər sui-qəsd idi. Həmin soyqırım zamanı 12000-dən çox, bəzi mənbələrdə isə 15000-dən çox günahsız Azərbaycanlı qanına qaltan edildi. Bu soyqırımda Daşnaq sinahlı dəstələri, habilə Mikayanın başçılıq etdiyi Qızıl Qvardiya dəstələri xüsusilə fərqlənmişdir. Bakıda qırğın törədilməsinə hələ 1918-ci ilin yanvarında cəhd edilmişdir. Müsəlman korpusunun komandiri General Talşinski Həbs şəhərinin türk müsəlman əhalisində ciddi qəzəb doğurduğunu söyləmişdir. Bundan istifadə edən ermənilər isə silahlı toqquşmaya cəhd göstərirlər. Lakin Məhəmməd Əmin Rasulzadə, Nərman Nərmanov və başqalarının səyi nəticəsində onların yanvar ayında qırğın törətmə planları baş tutmur. Lakin onlar bu məkirli fikirlərini mart ayında həyata keçirə bilirlər. Beləliklə, dinc əhaliyə qarşı soyqırımı başlayır. Azərbaycan Xalq Cümhuriyyəti dövründə yaradılmış istintaq komissiyasının hesabında bu hadisələr zamanı ölənlərin sayının 20000-dən çox olduğu bildirilir. Ermənilərin 1918-ci il mart və aprel aylarında Şamaxı və ona qonşu kəndlərdə törətdikləri qətliamları ispat edən çoxlu sayda arxiv materialları var. Bu materiallar arasında 22 noyabr 1918-ci il
Təcili Araşdırma Komissiyasının başçısı Xas Məmmədovun Azərbaycan Respublikası Ədliyyə Nazirliyi başçısına Şamaxı şəhər və onun qonşu ölkələrinin dağıdılması və müsəlman əhalisi üzərində ermənilərin işgəncələri və cinayətləri haqqında məlumatını, həmçinin komissiyanın üzvü Novatskinin bu məsələyə bağlı komissiya başçısına verdiyi məlumatı, bu işlərdə cinayətkar şəxslərlə bağlı məhkəmə işinin başladılması haqqında Təcili Araşdırma Komissiyasının 12 iyul 1919-cu il tarixli qərarını göstərmək olar. Şamaxı şəhəri və ona qonşu olan kəndlərdə ermənilər tərəfindən törədilən soyqırım hadisələri haqqında 7 cilt 925 səhifədən ibarət araşdırma materiallarında toplanmış məlumatlar verilmişdir. Araşdırma komissiyası tərəfindən hazırlanan sərədə görə hələ yanvar ayında Bakı Soveti tərəfindən 15 maşın, mart ayının ortalarında isə 60 maşın dolusu silah və 2000 erməni əskəri Şamaxıya göndərilmişdir. Quba qəzasında da hadisələr eyni istiqamətdə cərəyan edirdi. Aprel ayında Quba qəzasına göndərilən daşnaq dəstələrinin komandiri Hamazaf bildirmişdir ki, mən erməni xalqının qəhrəmanı və onun müdafiəçisiyəm. Mənə Xəzər dənizindən Şahdağadək olan ərazidə bütün müsəlmanları məhv etmək əmri verilmişdir. Onun başçılıq etdiyi daşnaq dəstələri Quba qəzasında 122 kəndi yandırırlar. Yerli sakinlər isə 1000 əzabla qətlə yetirilir. Ermənilər adamların gözlərini çıxararaq göz muncuğu düzəldirdilər. Erməni millətçiləri tərəfindən törədilən bu soyqırım zamanı 30 minə yaxın insan öldürülür. Ermənilər bütün Azərbaycanı işğal etməyə cəhd göstərirlər. Onlar bu dəfə Qarabağda yaşayan ermənilərlə birləşib Gəncəyə hücuma hazırlaşırlar. Lakin 1918-ci ilin mayında Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması, Azərbaycanın ərazi bütövlüyü uğrunda ölümdürüm mübarizəsinin başlanması işğalçıların bütün planlarını pozur. Mart hadisələri əslində bolşeviklərin daşnaqlarla birlikdə həyata keçirdikləri milli qırğın idi. Azərbaycanın prezidenti Heydər Əliyev 26 mart 1998-ci il sərəncamı ilə 31 mart Azərbaycanlıların soyqırımı kimi elan etmişdir. Allahdan bütün şəhidlərimizə və soyqırım qurbanlarına rəhmət diləyirəm. Hörmətli tədbir iştirakçıları, mən çıxışa başlamamışdan öncə ancaq tələbələrimə ünvanlayıram bütün çıxışımı. Çünki gələcək sizindir. Və Azərbaycanın gələcəyi də sizin əlinizdədir. Buna görə də biz nə etmişiksə etmişik, sizlər daha çox bilməlisiniz. Ən çox da düşməni tanımalısınız. Birinci adam düşməni tanıyır. Məndən öncə çıxış edən natiqlər çox geniş izah verdilər. Xüsusən məktəbimizin direktoru Hacı Mirələn müəllimə bir daha öz təşəkkürümü bildirirəm şəxsən öz adımla. Nəyə görə? Ona görə ki, həməşə düşmənin adını düz deyib. Rus. Hacı, buna görə sizə minnətdaram. Bir vətən oğlu kimi. 98 il bundan öncə 31 mart soyqırım günü baş verdi. 98 il öncə olan hadisələr bugün bir əsrə yaxın vaxt keçməsinə baxmayaraq bizə daha uzaq və daha yaxın görsənir. Bütün şərq tarixi varaqlansa, Azərbaycan xalqı qədər parça tikə olunmuş xalq yoxdur. Və Azərbaycanlıların taleyindən kitab yazılsa, hər bir Azərbaycanlının taleyindən cilid-cilid kitablar yazılar, və o kitabın vərəqlərindən gecə-gündüz qan damar. Bax, bunu gənclik bilməlidir. Biz bunları xırdalamaqla gəncliyi qorxutmaq, bunları zəiflətmək fikrimiz yoxdur. Şəxsən mənim o fikrim yoxdur. Mənim fikrim odur ki, olan həqiqətləri siz düzgün biləsiniz. Heç vaxt aldanmayasınız. Bizim xalq birinci ona görə bədbəxt ki, Allah təala coğrafi şəraiti elə salıb ki, qonşularımızın üçü də bizim milli düşmənimizdir. Cənubda Farslar, qərbdə Ermənilər, şimalda Ağay, şimal ayısı, Ruslar. Yəni, bu bizim bədbəxtçiliyimizdir. Erməni-Azərbaycanlı savaşı olmur. Bu, Türk-Erməni savaşıdır. Tarixi yaxşı oxuyan tələbələrimiz bilir. Orta Asiyadan tutmuş, bütün yaxın və orta şərq, harada türk yaşayırsa, bir ovuz erməni 200 milyon türkün əleyhinə iş aparır və
Açığında desək qalib gəlirlər. Reallıq bundan ibarət. Bəs qalib gəlmənin səbəbi nədədir? Ortasiya türklərinin və bizim 200 ildən artıq Rus köləliyində yaşamağımızdır. Ümumən xalqımızın böyük əksəriyyətinin hamıya aid deyil, böyük əksəriyyətinin baş verən bütün nöqsanları, çatışmamazlıqları birbaşa köləlikdən asılıdır və köləliklə əlaqədardır. Çünki kölə xalq həmişə düşüncələrində kölə olar, kölə kimi düşünər. Kölə xalqı isə ancaq mədəsi uğrunda mübariz aparar. Biz 200 ildə artıq 3-cü yüzillikdir ki, Farslar və Ruslar bizim xalqımızı köləlikdə saxlayaraq qanını axıdır. Hər dəfə də Cənubi Azərbaycanda, Şimali Azərbaycanda xalqın üzü, o xalq, xalqda bir qrup, o südünüzü qaymaq bağlayan kimi yaxşı ziyalılar əmələ gələndə dərhal Farsla Rus südünüzünün qaymağını yığan kimi o aranı qatıb nəyləsə yığıb altının qara suyunu saxlayırdı. Yəni bu reallıqlardır. Bunlar deyilməlidir. 1813-cü ildən 1918-ci ilə kimi, mən Rusların üstə çox dayanacağım, bugün ermənilərin yox. Çar Rusiyası 100 il Azərbaycanda bir məktəb açmıyır. AB deyən olmuyor. Hamısı ilə motal papağı kişilər, mən üzr istəyirəm ifadələrimə görə, o biraz ifadələr işlədəcəm ki, tələbələrim yadımda qalsın. Ancaq namaz qılıblar. Məktəb AB bir hərf tanımayıblar. Heç nədən xəbərləri olmuyor. Belə əyil qalx, əyil qalx. 100 il məktəbi olmayan bir xalqın hələ biz yaxşı ki, salamatıq. Əskərliyə aparmayıb Çar Rusiyası. Adımızı da qoyublar ki, yaramırlar. Bunlar orduya layiqlı deyil, gərək vergi versinlər. Biz də sevinmişik ki, bizdən adam olmaz, biz əskər olarıq, bizdən hərbiçi olarıq. Görürsən, biz aparmırlar, biz zay məhsul. Düşmən Rusdur, Farsdır və onların aləti olan ermənilərdir. Farsla Rus olmasa, ermənilərin səsi də çıxmadı, Qafqazda onlar yox idi. Onlara da Allah təala erməniləri yaradanda nə cür yaradıbsa, bütün alçaq xüsusiyyətlərini onların hamısını onlara verib. Məsələn, genosidin tanıdılması və ərazinin genişləndirilməsi uğrunda apardıqları mübarizədə öz qızlarını da Ruslara, Farslara, Fransızlara ərmağan eləyirlər. Ona görə də bizi əhatə edən qonşularımız çox alçaq bir insanlardır. Bu baxımdan siz gənclərin üzərinə gələcəkdə böyük vəzifələr düşür. Hər bir Azərbaycanlı oğlu kimi, hər bir Azərbaycanlı qızı da silah işlətməyi bacarmalıdır. Mən deyərdim ki, orduya getməyi, orduda olmağı bacarmalıdır. Döyüşməyi bacarmalıdır. Tank sürməyi, samolyot sürməyi bilməlidir. Niyə? Çünki qonşularımız adlarını çəkdiyim mənfur xalqlardır. Bəzən deyirlər ki, Ruslar mədənidir, belədir, elədir. Bu deyən adamların ağlına şübhə edir. Cavan vaxtları gəlib düşürlər Moskvaya, Rus qızları ilə gəzirlər, elə bilirlər ki, Ruslar mədənidir. Rus qızlar pulun da, canın da, qocalanda da arxasına bir təhbiq qoyub göndərir zübəri. Reallıq belədir. Ona görə də, baxın Ruslara, ayırdılar, vəhşi. Ayı qışdağı yaxşı hərəkət edir. Gəncədə Cavad xanın üstə haçan gəldilər qışda. 90 yanvar 2, Xocalı fevralın 25-i 3, o birilərini hələ saymıram. Bunlar ancaq tarix sübut edib ki, Rus xalqının qarnı akopda doyur. Yəni, müharibə olsun, bunlar da silahını satsın. Başqa, onların bir sözü var. Ruslar deyir ki, nə özümüz dincə oturmuruq, nə də qoymuruq, dünya dincə oturmuruq. Məsələn, Rus ordusunun qəzeti var, Krasnaya Zvezda. Onun devizi var. Qdeyesruskiy soldati, tamruskiy zemli. Yəni, harada Rus əskəri varsa, ora Rus torpağı. Və çox təəssüf olsun ki, uzun illərdə bunu müsəlman türk xalqlarının içərisinə öz ideologiyalarını yerləşdiriblər. Məsələn, yaxın bir vaxtda bilirsiniz, Moskvada böyük bir məscidin açılışı oldu. Orada Türkiyə prezidenti və Rusiya prezidenti o açılışda iştirak edirlər. O, Rus məscidi idi. Onun nə günahı var, Allah mənim boynumu yazsın. Niyə? Onu deməyə əlində əsas var. Rusiya, Suriyanı bombalayanda hərbi məscidin
bölge dedi ki, Suriye Rus torpağıdır. Bak, ona əsaslanıb deyirəm ki, o Rus məscididir. Onun İslam'a xeyri yoxdur. Ermənilər həmişə Ruslardan, Farslardan və Fransızlardan yararlanıblar. Və bu gün də onu edirlər. Bizi Ruslar özümüzdən yaxşı tanıyır. Onlar o qədər incə siyasət aparırlar ki, biz özümüz də bilmirik. Məsələn, vaxtı ilə İsrail dövrü Azərbaycan Yazıçılar İttifaqına sədr təyin olunmalı idi. İki namizəd var idi. Biri Süleyman Rəhimov, biri də ürəyi ağır xəstə olan Mehdi Hüseyin. Adətən birinci işə düzələndə sağlamlıq kağızını adamdan tələb edirlər. O ürəyi xəstə olan Mehdi Hüseyini qoydular, sədr. Süleyman Rəhimovu qoymadılar. Burada Ruslar bir güllərlə 5-6 dovşan vururlar. Biz ki deyirik, atalar sözündə, o 5-6-sı vururlar. Niyə? Həm Mehdi Hüseyin ilə Süleyman Rəhimovun arasında düşmənçilik salırlar, Yazıçılar İttifaqın bərbat hala salırlar. Eyni zamanda Yazıçılar İttifaqın milli ideologiyadan uzaq edirlər. Özlərinin isə siyasətini həyata keçirirlər. Bax, bu mənada mənim əziz tələbələrim, siz Rusları tanıyın. Onların kim olduğunu tanıyın. Rus xalqı yaxşı xalq olsaydı, onlar öz hökumətlərinə təftib verərdilər ki, bəsdir bu qeyri xalqların torpaqlarında gözünüz oldu. Bəsdir bu başqa xalqların qanını axıdırsınız. Xəzərdən sizə kim haq verir ki, cəmilərdən, raketlən Ərəb dünyasının külün göyə soğur. Hər vaxtın onu bizə qarşı da eləyiblər. Farslar da eləyib, onlar da eləyiblər. Müsəlman xalqları içərisində Fars şovinizminin, Rus şovinizminin inkişafı çox güclü yayılıb. Buna görə də ermənilər ondan bəhrənəliblər, əraziləri genişləndiriblər və 3-cü yüzillikdir ki, xalqımızın qanını axıdırlar. Müsəlman türk xalqları fikirləşməlidir və ermənilərə qarşı nəsə eləmək lazımdır. Mən bunu həmişə deyirəm. Nə təhər olur ki, bir oğuz erməni eləyə bilir, biz amma 55 milyonuq dünyada Azərbaycanlı. 55 milyonun içindən 1 milyonu seçilib çıxa bilməyəcək mi? Burada isə milli ideologiyaya ehtiyac var. Milli ideologiya. Bu milli ideologiyadan 18-ci ilə qədər olmadı. Və biz 18-ci ildən sonra milli düşüncə, milli məfkurə, milli ideologiyanın nə olduğunu bildik. Vaxtilə o 22 ay hökm sürən Azərbaycan Xalq Cümhuriyyətinin başçısı Məhəmməd Əmir Rəsulzadəyə Stalin belə bir sual verir. Deyir ki, 22 ay bu xalqa nə verə bildi? Nə verdi bu 22 ay? O da deyir ki, çox şey verə bilmədik. Amma demokratiyanın tamını acıca da olsa xalqın dodağını damızdırdı. Bəli, onun hesabını idi ki, bir əsrdə Azərbaycan xalqı iki dəfə öz müstəqil dövlətini qura bildi. Və bugünün özündə də o soyqırımlar davam edir, bugün də davam edir. Torpaqlarımızın işğalı, eyliklə dünyada olan müsəlman türk dünyasına qarşı aparılan ermənilərin, Asalanın, Qınçağın apardığı terror əməliyyatları. Görürsünüz, İrəvanda bir dənə məsəl sağlayıblar, göy məsəl. Farslarla bir yerdə onu təmir edəyiblər. Niyə? Ona görə ki, Farsın və erməninin kökü birdir. Onlar eyni kökə malik olan qohum millətlərdilər. İsfahanda 200 min erməni yaşayır. Mən İrana İslam dövləti deyəndə mənim acığım tutur. 200 min erməninin araq zavodu da var, çaxır zavodu, pivə zavodu, ana dilində məktəbi, qəzeti, jurnalı, institutu, ali məktəbi var. 50 milyon Azərbaycanın heç nə yoxdur. Sən nəyə müsəlman dövlətdir ki? Yəni bu tarixən Farsdır, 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 bu gün də Farsdır. Fars, Rus, erməni, üçü də türkün düşməni. Bu reallıqdır. Ona görə də mənim əziz tələbələrim, siz həmişə Farslara, Ruslara, ermənilərə qarşı kəskin nifrət hissi ilə silahlanmalısınız. Müqəddəs kitabımız Qur'an-ı Kerimdə yazır. Əgər düşmənə gücün çatmırsa, ona qəlbində kinin yoxdursa, mənə cavab verəksən. Heç olmasa qəlbində kinin olsun, Allaha cavab verməmək üçün. Tanrı bizə hər şey deyir. Müqəddəs kitabımız yazır. Kim nə edirsə, sən də onu et. Bizimki də ürək yumuşaqlığını deyirək ki, bir işdir görür, tay eləməz. Allahın sözünə də baxmırıq. Başımıza gələn bütün bəlalar Allahın sözünə baxmamaqdan gəlir. Oxuyun Əzizə Cəfərzadənin, mərhum akademikimizi. Şamaxıda nələr eləməyiblər?
Orada oxuyuram Əzizə Cəfərzadənin vaxtının gənclik dövrü oxuyurdum. O çox cəsarətli bir qadın idi, cəsarətli professor idi. Nisəbəyim adlı bir ananın qızının qulaqlarını ermənilər elə sırğanı çıxartmağa ərniflər bıçaqla kəsib çıxara aparıblar. Demək, qızıl sırğaları üstündə. Nələr eləməyiblər insaniyyətlikdən kəmər? Mən bugün bu kürsüdən üzümü bütün xristiyan dünyasına deyir, tuf deyirəm, nə günah var, Allah mənim boynuma yazsın. Nifrət edirəm sizin dininizi. Niyə? Bizə deyirlər terrorçudurlar, nədirlər, nədirlər? Baxın, görün, hansı müsəlman dövləti başqa dövlətin ərazisini işğal edib? Kimdir o işğalçı? Xristiyan dininə mənsub olanlar. Kinoların göstərirlər. Xristiyan, o, Avropanın kinoları. Başın qoyur, məngənanın arasında sıxır. Bizimkilər də onlardan öyrənirlər. Nə bilim, nələr eləmirəm? Nə qədər o mındarçılıq var, hamısı o dinlə bağlı olan dövlətlərdədir. Burada da mənə bir sual yaranır ki, yəqin burada dində xaraplıq var. Mənim də əsasım var ki, deyim ki, o dinin orijinal kitabı yoxdur axı. Onlarda belə bir fikir var. Güclü, zəifi yeməlidir, Tövratın fikridir. Amma bizim Quran yazır, Allah zalıma lənət eləsin. Demək, bizimki düzgündür, onlarınki yalancıdır. İslamın içərisinə nə qədər xoşa gəlməz, nə qədər nöqsan, nə qədər, üzr istəyirəm, biabırçılıq var, hamısı xristiyanlıqdan gələndir. Bu yaxında Amerikada bir qrup dost öz arvadlarını təhvil veriblər o biri dostlara, onlar da bu birilərini 6 aylığına. Budur mu xristiyan dininin tərbiyəsi? Hollandiyada insanlar heyvanın aləhəti qurmağa qərar çıxarıb. Budur mu xristiyanlığın əxlaqı? Bəli, nə pisliyi var, hamısı onlardandır, xristiyan fobiyadır olan. Ona görə də sizi aldatmasın, Avropanın parıltısı, internet, telefon, siz öz kökünüzə bağlı olun, Babəkə Xətaya bağlı olun. Onda erməni olmayacaq. Milli ideologiyaya bağlı olun, onda Yerevan olmayacaq. Onda Tehran da olmayacaq, Moskva da olmayacaq. Kökünüzün üstündə nə qədər deyansanız, tarixdən keçmişsiniz. Bilya Xaqan nə deyirdi? Ey Türk, sən özünə qayıt, özünə qayıdan da güclü olursan. Babalarımız biləndə ki, 6 dəfə imperiya yaradır, adam qürurlənir. Biləndə ki, Xətainin dövründə Azərbaycanın sərhədləri 2 milyon 800 min kvadrat kilometr olub, adamın istəyir havası başına hava gəlsin. Hə, 13 yaş uşaq bu nəfər idi. Bəli, biz də o ideologiya, o kökə qayıtsaq, Moskva, Yerevan, Tehran heç biri olmayacaq. Erməni kimdir ki, mən onları döyüşdə görmüşəm. Qardaşı da görüb döyüşdə olar. Ən qorxaq millətdirlər. Öz texnikumumuzun həmişə misal çəkirəm. O ibtidai şöbənin qız qrupasını götürüb, ermənilərin istəminin rotasını dağıdarıq. Onlar çox qorxaqdırlar. Ermənilər dünyanın ən alçaq millətidir. Hərdən düşünürəm ki, Allah Tala onları yaradıb ki, başqa millətlərə görk olsun. Məsələn, ədəbiyyatdan keçmişsiniz, İngiliz yazısı William Shakespeare, keçmişsinizmi? Bəli, orada bir əsər var onun, Kral Lir, xadimənin monologu məhkəmədə, əlin qoyur tribunan üstə, deyir ki, yalan danışsam erməni olun. Bunu İngiliz yazır, biz yazmırıq, Türk yazmır, İngiliz yazır. Puşkinin adına nə eseri dövür, nə indi, Yerevanda heç bir nə küçə var, nə bilim, nə bir şey, heç də yoxdur. Niyə? Çünki xislətlərin açıb ki, siz busuz. Sən alçaqsan, deyir, sən ermənisən. Bunları oxumaq lazımdır. Bunları bilmək lazımdır. Düşmanı barmaqla göstərmək lazımdır. Köləlikdən, qəlbi köləlikdən çıxartmaq lazımdır. Kölə xalqın düşüncələri. Daimi mədə uğrunda mübarizə olar. Amma Türk xalqı, qardaşlarımız Fransa genosidi tanıyanda küçədə, yaxın televizorda baxırdınız, küçədə hansı insanın əynindəki kostum Fransanın idi, hamı çıxartdı yerim. Deyə biz düşmənin paltarını geymirik, ayaqqabılarını çıxdı. Amma bizim musiqiçilər Moskvada ermənilərin toyun çalıb pul alırlar indi də. Haradan gəlir? Köləlikdən. Adam kölə olmaz, düşmənlə alver eləməz, düşmən düşməndir. Xocalıdan, Qarabağın başqa bölgələrindən aparılan qızlar 18-19-cu erməni uşağını dünyaya gətirirlər. Şəxsən oxuyuram mətbuatı, bizim kəndimizdə, Laçında, bizim kəndimizdə məktəbi təmir eləyib ermənilər. Həmən qızlardan, anadan olan uşaqları sünnət eləyiblər, bizim dili öyrədiblər, pasportu da veriblər və terrorçu hazırlayırlar Azərbaycanın gələcəyini. Bu da sizin dövrə gəlib düşəcək.
Ona görə də siz son dərəcə savadlı olmalısınız, düşməni tanımalısınız. Peyğəmbərimiz Həzrəti Məhəmməd demişdir, savadlı olmayan xalq yaxşını pisdən, xeyri şərdən anlaya bilməz. Sən savadlı olmalısan ki, gələcəkdə onların qarşısını alasan və onlara qarib gələsən və inanıram da, gələcək yaxşı olacaq. Hər kəs öz sahəsində yerində olmalıdır. Bütün məsələlərin başında durur savad, savad, savad. Siz son dərəcə Azərbaycan gəncliyi, vətənpərvər, milli ruhda tərbiyə olunan, köləlikdən azad olan, bizim söhbətlərimizdə olur, bəzən söhbətlər edirik, deyirəm, Allahdan arz edirəm ki, Dərbənddən Zəncana qədər, Kərkükdən Borsalıya qədər xalqımız köləlikdən azad olsun. Köləlik insanın qəlbində olur. Baş verən bütün nöqsanların da başında duran köləlikdir. Çünki azad olsan, azad düşünərsən. Yaxşı düşünərsən. Baxırıq dünya xalqlarına. Hər işin başı azadlıqdadır. Həmişə misal çəkdiyim Mazar xalqının şairi oğlu Şandor Petev yazır. Məhəbbət və azadlıq, de nə var bundan artıq? Məhəbbət üçün ölmə inanın gedərəm mən, azadlıq üçün hər zaman keçərəm məhəbbətdən. Xalqımızın ermənilərə qarşı apardığı bu barizədə zaman zaman çox böyük igid olanlar olub. Ölənlərə, dünyasını dəyişənlərə Allah qəni qəni rəhmət eləsin. Qalanların qəlbinə təfər, inam, vətən eşqi versin. Və bu vətənpərvərliyin bir nümunəsini çəkəcəm. Mənim həmyerlim ermənilərin qənimi Sultan bəy. Ədəbiyyatdan oxumusuz, keçmisiz. 1917-ci il May ayının 10-unda Laçında Qaragöl döyüşü başlamazdan öncə bütün qoşunun qabağında çıxış edir. Deyir, Andranik də, ermənilər də, hamısı məni tanıyır. Döyüşdür, qəflətən ölə bilərəm. Amma meydimi döyüş meydanında qoyum, başımı kəsin salın xurcuna qaçırdım. Ermənilər meydimi tanımayacaq. Başımı kəsin görsələr, Laçını alırlar. Bax, belə vətənpərvərliklə qorunur vətən. Deyir, başımı kəsin aparım. Erməni meydimi tanımır ki, başımı tanımır. Ona görə də bu mövzuda həmişə söhbət düşəndə gözəl şairimiz Əhməd Cəmilin bir şeiri yadıma düşür, bir beyti. Vətən nərmə deyil çalıb çağıraq, onu döyüşlərdə qazanırıq biz. Bəli, döyüş olmasa vətən qazanılmır. Bunlara da qət yetirməlidir. Azərbaycan gəncliyi qorxmaz, mərd, igid, internetdən, telefondan, televizordan uzaq olan bir gəncliyi olmalıdır. Nəyi nəzərdə tutduğumu siz yaxşı bilirsiniz. Avropa sizi aldatmasın. Onların nümunə çəkiləcək yalnız bir şey var. Onu da vaxtı ilə şərtlər İslamdan aparıblar. O da elmlər. Bizdən uğurlayıb aparıblar. Vaxt olub ki, bugün o Avropalılar və bizim qanımızı axıdanlar bizdən betər olublar. İtaliyadan, Almaniyadan, Fransadan, Atilla'ya, Mete'ye məktub yazıblar ki, gəlin bu əxlaqsızlar yuvasında bir nizam intizam yaradın. Bəli, belə olub. Allah bunu şəhri yaradan rəhmət eləsin. Yaxşılığı əlimizdən aldılar. Yaxşı bizi yaman günə saldılar. Zəif yerlərimizi tapdılar və bir günə gətirib bizi çıxardılar. Mən bugünkü gün bütün xalqımıza bir daha başsağlığı verirəm. Vətən sağ olsun. Mən də etdiyimi etmişəm, lazım gələcək, yenə edəcəm. Təki vətən sağ olsun. Biz hamımız vətənin qurbanlarıyıq, vətənin qoruyucularıyıq. Vətən gözdür, biz kirpik, gözümüzün keşiyini səkirik. Həyat üçün doğulmuşuq, vətən üçün ölməliyik. 31 Mart 1918-ci şəhidlərinə bir daha rəhmət olsun, yerlər nurla dolsun. Gəni-gəni Allah rəhmət eləsin. Hər hansı bir hadisənin mahiyyətinə varanda onun kökləri və səbəbləri mütləq dəyərləndirilməlidir. Burada da müvafiq yoldaşlar hamısı qeyd elədi. Bizim zaman-zaman soyqırımlara, qətliyamlara məruz qalmağımızın əsas səbəbləri və kökləri vardır. Ki, bunlardan da, bu səbəblərdən başlıcası bizim mənfur qonşularımız və əsasən də imperializm niyyətində olan qonşu ölkələrin sərvətlərini talamaq məqsədində olan Rusiya imperiyasını qeyd edə bilərik. Və mən burada bir məsələni qeyd eləmək istəyirəm. Daha doğrusu, Ulu Öndər Heydər Əliyevin
bir kəlamını xatırlatmaq və diqqətə çatdırmaq istəyirəm ki, Ulu Öndər demişdi ki, milli mənəvi dəyərlərimizi və tariximizi bilməyən gənc vətənpərvər ola bilməz. Bəli, biz vətənpərvər olmalıyıq. Biz vətənpərvər olmalıyıq. Biz tariximizi bilməliyik ki, biz yeni-yeni qətliamlara, soyqırımlara məruz qalmayaq. Yerdən qayıran mənfur qonşularımızın bizə qarşı olan siyasətinin bəzi məqamlarını açıqlamalar. Bilirik ki, Azərbaycan qədim tarixə malik bir ərazidir və Azərbaycan ərazisində ta qədimdən müxtəlif dövlətlər fəaliyyət göstərmişdir. Yıldırım müəllimin də qeyd elədiyi kimi, bizim bugün fəxrlə, qururla adlarını çəkdiyimiz dövlətlər Azərbaycan ərazisində mövcud olmuşdur. Lap qədimdən Manna, Midiya, Atropatena, Albaniya, daha sonralar orta əsrlərdə Qaraqoyunlular, Ağqoyunlular, Səfəvlər dövlətləri, Şirvanşahlar dövlətləri və daha sonra isə qüdrətli xanlıqlar Azərbaycan ərazisində mövcud olmuşdur. Yəni, bütün bunları deməkdə məqsədim odur ki, Azərbaycan daim təzyiqlərə məruz qalsa da, o, müxtəlif zaman və dövrlərdə özünü toparlayaraq öz qüdrətli dövlətlərini yaratmışdır. Yenidən Rusiyanın xain qonşularımızın mənfur siyasətində müəyyən məqamları diqqətə çatdırmaq istəyirəm. Hələ Pyotrun dövründən başlayaraq, Rus çarı Pyotrun dövründən başlayaraq, Azərbaycana qarşı işğalçılıq siyasəti yeridilməyə başlamışdır. Ümumiyyətlə, İsveçlə müharibəsindən sonra Niştat müqaviləsi bağlayan birinci Pyotr diqqətini təkcə Azərbaycan deyil, ümumiyyətlə Qafqaza yönətdi. Və o, Qafqazda işğalçılıq planlarını həyata keçirməyə başladı. Daha sonra isə birinci Aleksandr dövründə artıq Qafqazda xüsusi siyasət yeridir. Tarixi mənbələrdən bizə çatan bəzi məlumatlardan 1802-ci ildə Qafqaz canişini Sisyanova, onun məktubu var ki, həmin məktubda belə bir cümlə ifadə olunur. Azərbaycanda ermənilərdən hər vəclə xanlıqların ərazilərində öz planlarımızı həyata keçirmək üçün istifadə etmək lazımdır. Bəli, Ruslar ermənilərdən böyük məharətlə istifadə edərək və bəzən də birbaşa Azərbaycanda həmişə qarışıqlar yaratmış bu ərazinin sərvətlərini mənimsəmək üçün müxtəlif plan həyatda tədbirlər keçirmişdir ki, bunlardan biri də 31 mart soyqırımıdır ki, natiq yoldaşlar bu barədə danışdılar, geniş məlumat verdilər, tarixi məqamları və statistik məlumatları qeyd elədilər. Hələ 1918-ci 31 mart soyqırımından əvvəl 1905-ci, 7-ci illərdə də Azərbaycan ərazisində qeyd olunduğu kimi müəyyən qətliamlar həyata keçirilmişdir. Müxtəlif, Azərbaycanın müxtəlif bölgələrində, Qazaxda, Bakıda, Zəngəzurda, Göyçədə, Naxçıvanda, Ordubadda kəndlər dağıdılmış, insanlar öldürülmüşdür. Bu məlumatlardan bəziləri hələ İndiyə kimi dövrümüzə qədər araşdırılır və aydın olunur. 2007-ci ildə yaxın keçmişdə, yəqin ki, xatirinizdədir, televiziyada bunu göstərdilər. Qubada Qudyal çayın yaxınlığında böyük bir ərazidə bir arx, daha doğrusu bir çala və iki arxın deməli, yerində kütləvi məzarlıqlar aşkar edir. Hələ bəlkə də bizim hal-hazırda tapılmamış, aşkar edilməmiş nə qədər Azərbaycan arasında ermənilərin vəhşiliklərinin nəticələri var. Erməni vəhşiliklərinin nəticələri siyasi qiymət verilməsi məsələsi çox əhəmiyyətli bir məsələdir ki, ermənilərin azərbaycanlılara qarşı, eləcə də rusların azərbaycanlılara qarşı törətdiyi bütün vəhşiliklər öz siyasi qiymətini tapır. Hələ 1918-ci ildə törədilmiş hadisəyə siyasi qiyməti ilk dəfə deməli, bizim Azərbaycan Xalq Cümhuriyyətinin Fövqəladə İstintaq Komissiyası yaradılaraq verilmişdir. Lakin
Azərbaycan Xalq Cümhuriyyəti süquta uğradığına görə bu işlər, bu proseslər, bu istintaqın araşdırılması başa çatdırıla bilmədi. Daha sonra isə bildiyimiz kimi 1998-ci ildə növbəti dəfə müstəqilliyimizə qovuşduqdan sonra Azərbaycan Prezidenti Heydər Əliyev tərəfindən 31 mart Dünya Azərbaycanlıların Soyqırımı günü kimi qəbul edildi və o gündən başlayaraq hər il nəinki təkcə Azərbaycanda, eləcə də dünyanın bütün Azərbaycanlıların kompakt yaşadığı bölgələrdə, şəhərlərdə, dövlətlərdə bu gün düzün günü kimi qeyd edilir. Mən çıxışımın sonunda bir məsələni İbrahim müəllimə bəyan qeyd elədim. Xüsusi vurğulamaq istəyirəm və əsasən də üzümü tələbələrimizə tuturam. Biz həmişə, mən xatırlayıram ki, uşaq vaxtından bizə böyüklərimiz, ata-babalarımız məsləhət verirkən biz türküyük, türk oğlu türküyük, at belində doğmuşuq, qılınc oynatmışıq. Cənglərdə qalibiyyət qazanmışıq, müharibə meydanlarında uğur qazanmışıq deyərək bizi tərbiyə ediblər, böyüdüblər. Mən bunları həmişə işləyəcəm. Və bugün biz çıxışlarımızda bizim qətliyamlara məruz qalmağımızı dəfələrlə vurğulayaraq, o qanlı hadisələri bir daha xatırlayaraq sizi qorxutmaq fikrimiz yoxdur. Sadəcə olaraq, bayaq dediyim kimi, tariximizi bilməliyik və bu bizim tariximizdir. Ona görə də mən hər bir gəncə, hər bir Azərbaycan vətəndaşına arzu edirəm ki, həmişə mübarizə əzmində olaq, tariximizi, acı günlərimizi bilərək, lazım olanda kədərlənəm və lazım olanda necə deyərlər, türk oğlu türk kimi yenə də müharibə meydanlarında qalibiyyət əzmində olaq. Mən bugün yenə də bütün 31 mart şəhidlərinə, qətliyamında şəhid olanlara, ümumiyyətlə Azərbaycanın suverenliyi uğrunda, Azərbaycanın müstəqilliyi uğrunda, dövlətçiliyi uğrunda şəhid olanlara Allahdan rəhmət diləyirəm və yenə də üzünü tutub gənclərə bir daha vurğulayıram. Həmişə mübarizə əzmində olaq və qisas alovları qəlbimizi həmişə daim narahat eləsin. Hörmətli tədbir iştirakçıları, əziz tələbələr, təbii ki, 31 mart soyqırımı ilə əlaqədar məndən çıxış, əvvəl çıxış edən natiqlər çox ətraflı məlumat verdilər və statistik rəqəmləri nəzərinizə, diqqətinizə çatdırdılar. 31 mart soyqırımı Azərbaycanda qeyd olunduğu kimi Ulu Öndərin dövründə 1998 il 26 mart tarixi sərəncamından sonra qeyd olunmağa başlayıb və bu təkcə 1918-ci ildə martın 30-dan aprelin 3-ünə qədər davam edən soyqırımda, qətliyanda şəhid olmuş həm vətənlərimizin, soydaşlarımızın xatirəsinin əbədiləşdirilməsi deyil. Bütövlükdə Azərbaycan şəhidlərinin, Azərbaycanlıların soyqırıma məruz qaldığı dövrlərdə bir yekun, belə deyək, simvolik olaraq 31 mart Azərbaycanda soyqırım günü kimi, mart soyqırımlar günü kimi qeyd olmağa başladı. Və natiqlər öz çıxışlarında ətraflı məsələlərə toxundular. Azərbaycanda 20-ci əsrin 4 dəfə müxtəlif vaxtlarda 1905-1907-ci illərdə, 1918-20-ci illərdə, 1948-53-cü illərdə, 1988-89-cu illərdən başlayaraq bu qırğınlara, tamamlara məruz qalmasının bir neçə müxtəlif səbəbləri var və bunlardan da biri təbii ki, Azərbaycanın yerləşdiyi coğrafi mövqe, Azərbaycanın yeraltı və yerüstü sərvətlərlə zəngin olması və tarixən yad illərin diqqət mərkəzində olması idi. Və Azərbaycan xalqının başlayıb gələn faciələrin ən böyük səbəblərindən biri də 19 əsrin əvvəllərində Azərbaycanın iki yerə bölünməsi, şimalının, Rusiyanın, cənubunun isə İranın əsarəti altında qalması və nəticələrin Türkmənçay və Gülüstan müqavilələrinin bağlanması idi. Və məhz bu dövrdən sonra Kiçik Asiyadan, Anadolu, İç Anadolu'dan, İranın müxtəlif ərazilərindən ermənilər bu ərazilərə köçürüldü. Rus şovinizminin dəstəyi ilə ermənilər Böyük Ermənistan xülyasına düşdülər və Azərbaycanlılara qarşı bu cür qəddarlıqla, vəhşiliklə müxtəlif dövrlərdə öz fikirlərini həyata keçirməyə başladılar. Və məhz 1918-ci ildə də Rus imperiyasının süqutu ərəfəsində
Stepan Şamiyan və onun Daşnak Bolşevik Bakı Komunası o dövrdə əksinqilabçı qüvvələrə qarşı mübarizə aparmaq adı altında azərbaycanlılara qarşı divan tutdular, soyqırım həyata keçirdilər. Soyqırım yalnız milli mənsubiyyətinə görə və dini etiqadına görə hər hansı bir millətin, toplumun tamamilə yer üzərindən silinməsinə hesablanmış fəaliyyətdir. Həmin dövrdə Stepan Şamiyanın rəhbərlik etdiyi daşnaqlar da, ermənilər də yalnız türk müsəlman olduğuna görə azərbaycanlıları, qocası, xəstəsi, uşağı, böyüyü, körpəsini tamamilə qırdılar. Azərbaycanın zəngin mədəniyyətini dağıtdılar, təhsil, səhiyyə müəssisələrini, milli memarlıq abidələrini, nümunələrini tamamilə dağıtdılar və o dövrdə həqiqətən də misli görünməmiş böyük qırğınlar törətdilər. Bayaq da qeyd olunduğu kimi rəsmi xronikaya görə 12-15 min arasında azərbaycanlı o dövrdə qətliyəma məruz qalmış və 20 mindən artıq azərbaycanlının taliyi isə ümumiyyətlə bəlli olmamışdır, qaranlıq qalmışdır və itkin düşmüş hesab olunur. Lakin bu rəsmi xronikadır və təbii ki, daha dəqiq araşdırmalar aparılsa, təkcə Qubada yox, Bakı ətrafında, Şamaxıda, Lənkəranda, Zəngəzurda, Qarabağda bu qırğınlar getdiyi üçün müxtəlif ərazilərdə kütləvi məzarlıqlar tapılacaqdır. Və biz bu tarixin acı dərslərindən nəticə çıxartmalıyıq, unutqan olmamalıyıq. Bunun üçün də elə burada, bu zalda Ulu Öndərin çox gözəl bir sözü yazılıb, hər bir millətin səviyyəsi onun təhsil səviyyəsi müəyyən edir. Həqiqətən də biz tariximizi bilməliyik, unutqan olmamalıyıq və tarixin acı dərslərindən nəticə çıxartmalıyıq. Mən bir şey də vurgulayım, Azərbaycan tarixən çox konfensiyalı bir ölkə olub. Tolerantlıq mühiti Azərbaycanda həmişə olubdur. Və hal-hazırda hətta Avropa dövlətlərinin rəhbərlərinin etiraf elədiyi kimi Avropada multikultural dəyərlər hal-hazırda iflasa uğruyur. Lakin Azərbaycan 2016-cı ili multikulturalizmi ilə elan etmişdir. Və mən bir şey deyim ki, Azərbaycan ayrı-ayrı millətlərə, dinlərə qarşı deyil. Bizim dövlət siyasətimizdə belə bir şey yoxdur. Müəllim çox emosional çıxış elədi əslində. Bəli. Mən hesab edirəm ki, biz dinlərə qarşı, yəni dövlət siyasətində dinlərə qarşı, hansı da haqlara qarşı yox, sadəcə zərərli ideologiyalara qarşı, millətimizin düşmənlərinə qarşı mübariz olmalıyıq və tarixin acı dərslərindən nəticə çıxartmalıyıq. Bir daha Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların qəbri nurla dolsun, yerləri bəyişdə olsun. Mən inanıram ki, bizim gəncliyimiz və elə biz özümüz də belə deyək, öz üzərimizdən, çillərimizdən kənara atmadan hörmətli cənab prezidentimizin rəhbərliyi altında düşmən tapdağı altında olan Qarabağımızı inşallah azad edəcək. O zaman bizim şəhidlərimizin ruhu yəqin ki, bizi bağışlayar, ruhlar şad olar. İnşallah o gün gələcəkdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Gün 31-i. Ey qaradonlu kafir, yad elli, kəs ayağını türk torpağından. Daha bəsdir tökdüyün qanlar. Lənət olsun sənə qəddar Şamiyan. Sən çirkin niyyətli Bolşevik dostu. Qırğınlar törətdin saysız hesabsız. Kirməz minlərlə günahsız ruhu. Unutmaz o günü Zəngəzur, Naxçıvan. Bakıda 20 min adam qırdılar. Nalələr bürüdü o gecə aləmi. Xalqa divan tutdu daşlar sütunlar. Viran qoyub bu abad şəhəri. Qırmızı qvardiya cənnət dəstəsi. Tutub Bakını topa, atəşə. Öldürüb uşaq cavan qadını. Göz dağı verdilər dincə haliyə. Qoynunda gətirdi gənc cənazəsin. Bu başı bəlalı doğma şəhərə. Yayıldı canilər döyüşür göya. Yığıb malakanı rusu, xaslını. Üsyançı səhəri susturmaq üçün.
silahsız kütləni atəşə tutdu. Şamaxı, Kürdəmir, Lənkəran, Salyan imdad diləyirdi gör neçə qəza. Özünə fəxr bildi Mundar Hamazad. Düzməyi gözləri muncuğa vurub. Quba 90 illik dərdi gizlətdi. Bağrında şəhidi abidə salıb. Erməni gör necə bir millət imiş. Türkün əsrlərdir qanına girmiş. Qudiyat çay sahil oldu məzarlıq. Dəfn edib xalqını qoynunda diri. Xaraba qoyuldu vətənim, elim. Üçüncü aylardan gün 31-i. Haydi vətən oğlu, ayağa qalxın. Biz əsil oğluyuq bu doğma xalqın. Əməllər əylir, fikirlər dalğın. Biz güc almalıyıq obadan eldən. Heç vaxt gedə bilməz Qarabağ əldən. Külək ol, sən tez yay dumanı, çəni. Qoru doğma yurdu, doğma vətəni. Bir həmlə ilə öldür bütün düşməni. Bitir vətənində çiçəkdən, güldən. Heç vaxt gedə bilməz Qarabağ əldən. Vətən həsrətinə dözməyir bir an. Bugün Qarabağda axırına haqqam. Keçirir millətim, xalqım həyəcan. Düşməndə əl çəkmir bəd əməlindən. Heç vaxt gedə bilməz Qarabağ əldən. Nə yaşıqsan qoca vulkan, səninləyəm. Ayağa dur Azərbaycan, səninləyəm. Səndən qeyri biz hər şeyi bölə bildik. Səndən qeyri biz hamımız ölə bildik. Bu şəhriyar haraydı, bu bəxtiyar haraydı. Ayağa dur Azərbaycan, bunu sənə zaman deyir. Məzarından baş qaldıran baban deyir. Nər oğlu nər, səninləyəm. Səninləyəm silah tutan, külün tutan, yaba tutan, kösöyü tutan nişanlar, səninləyəm. Səninləyəm qız atası, hanı nərən, hanı səsin, hanı andın. Yoxsa sən də yatmışlara, batmışlara, qeyrətini satmışlara xırdalandın. Gözünü sil, gözünü sil vətən oğlu, ayağa qalx. Üfüqünə bir yaxşı bax, sərhəddinə bir yaxşı bax. Sərhəddinin kəməndinə bir yaxşı bax. Dur, dur içində qorxunu boğ. Dur özünü boz qurd elə. Varım yoxum, səninləyəm. Azım çoxum, səninləyəm. Şirin yuxum, səninləyəm. Yıxın məni söz atından. Atın məni tam altına. Əzin məni xıncım, xıncım. Kəsmir əgər söz dolancım. Didim məni, didim, didim. Atın məni tam altına. Qundaqdakı bir körpəni xilas edim. Neçə səni, neçə məni xilas edim. Səninləyəm sözü qəmli, özü dəmli rəhbər adam. 1918-də vuruşurdu. Danışmırdı rəncbər atam, rəncbər atam. Oyat bizi, ey yaradan, səninləyəm. Ya bilmərlə oyat bizi, ya yenidən yarat bizi. Ey yaradan, səninləyəm, səninləyəm yatmış.